Salam, bugün yeni bir mövzu üzerinde sizinle devam edirik. Bugünkü mövzumuzu tabii ki buraxılış imtihanı ile alakalıdır. Yani buraxılış imtihanında bize düşebilecek her hansı bir karşılık mövzularla bağlıdır. Burada qeyd eləmişim, sifatlara düzgün fikir seçim. Bundan əlavə də bir iki məqam var, kısa şekilde olacaq. Yani çok uzun bir video olmayacak, onları da qeyd edəcəm inşallah. Əgər bu tipdə videolarınızı bəyənirsinizsə və ardını tez-tez gəlməyini istəyirsinizsə, kanala abunə olaraq bizə dəstək olmağı unutmayın inşallah. Çox təşəkkür edirəm ki, dərsimizin izahına. Bizə baxın, keçən gün buraxılış imtahanına düşən suallardan biridir. Yəni bu ildə düşmə ehtimalı da çox böyükdür. Yəni demək olar ki, hər il düşür, bu ildə niyə düşməsin? Sifətlərə aid düzgün fikri seçin. Belə və sifətlərə aid düzgün sintaktik fikri seçin. Formada bir sual düşə bilər bizə. Biz bu zaman sifətə baxmalıyıq. Yəni biz hər necə nəcür sualını cavab verən sözə sifət deyə bilmərik. Düzdür? Yəni feil sifətdə necə nəcür sualına cavab verə bilər? İsimləşmiş, daha doğrusu sifətləşmiş isimdə necə nəcür sualı cavab verə bilər? Biz ona cümlədə onları ayırmağı bacarmalıyıq. Baxın, yetişmiş meyvəni yadım, sadə cümlələr yazmışam. Əsas bunları izah eləməli fikrim. Baxın, yetişmiş meyvəni yığdım. Ne etdim, yığdım. Cümlə özü kimi təhlil eləməsiniz. Sual verərsiniz. Ne etdim, yığdım, nəyi meyvəni, hansı meyvəni, yetişmiş meyvəni. Yani necə nədir sualına cavab verir, şeydən əvvəl gəlir. Onu təyin edir, izah edir. Sifətli yox, təbii ki. Feili sifət. Feili sifətdə sifətlər oxşar cəhdlər hansı da şeydən əvvəl gəlməsi, onu izah eləməsi, necə nədir sualına cavab verməsi, cümlədə təyin olması. Yetişmiş meyvə, yəni feili sifətdə feilin bir növüdür. Düzdür, feillər iki yerə bölünür. Təsdiqlənə və təsdiqlənməyə. Yetişmiş meyvə bunu ayırmaq üçün feilə aid bir xüsusiyyət arxa üstünə. Yəni bu təbii ki çox deyilmiş bir yoldur. Ola bilər ki kiminsə xəbəri yoxdur. Yenidən təkrar olmuş olsun. Yetişmiş meyvəni yığdım, yetişməmiş meyvəni yığdım. Bu mamaya inkarı qəbul edirsə bunun sifət olma ehtimalları yox təbii ki. Sifətə mamaya şəkilsə necə artıra bilərik? Mamaya yalnız feilə aid xüsusiyyətdir. Onda feili sifətin üzərinə artıra bilərik. Necə nəzər sualına cavab versə belə. Deməli, burada sifət yox, biz bu cümləyə baxmırıq. Yığdım hərəkət feildir, bu da ki isimdir. Birinci cümləyə baxmırıq. Vurağın öküz buraxıldı. Nə etdi buraxıldı, nə öküz, hansı öküz, vurağın öküz. Bunu da deyək ki, birinci qrup feil sifəti sifəti oxşadır. İkinci qrupda bunu feil sifəti, yəni bu sifəti feil sifəti oxşadır. Deyək ki, məsəl üçün bu qaydanı bilən burada da işlədər, deyək ki, vurağan öküz, vurmayan öküz. Düzdür və qaçağan at, qaçmayan at. Burada da maməni artırlar bunun üzərində və deyək ki, bu da feili sifətdir ki, inkarı qəbul edir, xeyr. Biz vurağana vurma, ağan, vurma, yağan at deyə bilmərik. Daha doğrusu, vurmayan at, vuran atın inkarıdır. Baxın, vuran at olsaydı burada, vuran at, vuran öküz buraxıldı. O zaman bu feil sifət deyə bilərdik. Bunu inkarı dəyişdirə bilərdik. Vurmaya. Düzdür, bu zaman siz dediyiniz kimi. Ama bu ağam əgər birlikdə sifət düzəldən şəkildir. Düzdür, feillərdən sifət düzəldən. Bu ağan şəkildisin, an şəkildisindən qarışdırmayın. Biz dediyimiz kimi vurmayan öküz, vuran öküzün inkarıdır. Vurağan yox. Vurağansa sifətdir. Bunun inkarı yoxdur. Bu ağan şəkildisindən an şəkildisini qarışdırmaqda, daha doğrusu ayrı dənəmədə diqqətli olun. Yəni bunun şəkildisini ayrıca vuraq deyə ayıra bilərsiniz, yox. Yəni bu birbaşa necə bunu vuran götürürsünüz? Burada bundan əvvəldə var axı. Bu vurağın birlikdədir, sifət düzəldən şəkildisidir. Deməli burada bir dənə sifətimiz var. Buna aid indi düzgün hansı cəhətləri verirsə baxacaqsınız, buna götürəcəksiniz. Yəni deməli burada sifət var. Yəni birinci cümlə baxmayacaqdır, çünki sifət yoxdur orada. Pək paltar aldım, nə etdim aldım, Nəyi daha doğrusu? Paltarı qeyilmən təsini aldırdı, düzdür. Əslində paltarıdır. Necə paltar, ipək paltar. Bu da necə nəzir sualına cavab verir. Bu da əşyədən əvvəl gəlir, onu izah edir, təyin edir. Belə, buna da deyəcəksiniz ki, yəni, deyək ki, buna sifət deyəm, qarışdıran buna da deyə bilər, təbii ki, əşyədən əvvəl gəlir. Bu da xeyir, təbii ki, bu da isimdir. Sifətləşmiş isimdir. İsim də isimin qarşısında gəldikdə, deməli, necə nədir sualına cavab verə bilir, sifətləşir yəni. Bunu da
bu variantda təbii ki deyilmiş bu variantda ola bilər yəni kimsə eşitməsə bizdən eşitmiş olsun. Yəni bunu biz izah edəmirik, belə deyim. Yəni sonradan öz adıma çıxartdım deyə bir şey yoxdur. Peşdə bax baxın danadan çıxışlı qalan heyətçidir, düzdür. Çıxışlı qalda ismin bilmirəm. Necə nə cür sualını cavab verən sözün üzərinə dondan çəkildisin artırırıqsa və qəbul edirsə, deməli o isim imiş. Peşkdan halları aldım. Mən burada buralarından 300 nə bilim, bir dənə başqa bilim ona deyək. Yaşıl paltarı məsəl üçün. Yaşıl. Yaşıl paltarı aldım, yaşıldan paltarı aldım demək olur. Deməli, dondan çəkildisin necə nə cür hansı sualına cavab verən, yəni sifətlə qarşıdırılmış sözün üzərinə artıraq. Qəbul edilirsə, işlədə bilirsə, deməli o isimdir ki, sifətləşir. Və burada da sifət yoxdur. İsimli sifətləşir. Bu cür mövzularda, suallarda biraz diqqətli olun ki, yəni bu feil sifətlə, isimləşmiş sifətlə sizi qarışdırmasınlar. Əksinə də ola bilər. Baxın, bunu da deyim, sifət isimləşsə belə sifət olaraq qalır. Düzdür, isimlə sifətləşsə belə yenə də isim olaraq qalır. Yəni biz sifətləşmiş isimə də yenə də isim deyəcəyim nitqisəsi kimi, yəni bu adi isimə, sifətləşməmiş isimə deyir, isim deyir. Sifətləşməmiş isimə necə yanaşırıqsa, nitqisəsi təhlilləyəndə biz cümləci təhlilləyəndə, hə bu da sifət kimi təhlil olur, hey, o heç. Biz sifətləşməmiş isimə necə yanaşırıqsa, sifətləşmiş isimə də olacaq yanaşmalıyıq. Sonra sifətləşən, bax, məsələn deyir ki, isimləşən daha doğrusu, xəstələr evə buraxıldı. Nə etdi buraxıldı? Hara evə? Kim xəstələr? Düzdür. Burada da xəstə özü baxacaqsınız ki, kim evə buraxıldı xəstələr? Ona da deyəcəksiniz ki, isim. Xeyr, bu da sifətləşmiş isimdir. Niyə? Çünki bu da xəstə özü bir varlıq deyir biz xəstələr üçün. Xəstə bu hər hansı bir varlığın əlaməti. Bu da xəstə adamlar, xəstə nə bilim heyvanlar, xəstə itlər, pişiklər, eşeklər, xəstə nəsə bir varlığın əlamətidir, düzdür, bulama buraxır, xəstə insanlar. Bunu əlavə edəndən sonra baxırıq ki, xəstə hansı adam, necə adam, nəcür adam, xəstə adam, düzdür. Bu da sifət, isimləşmiş sifətdir. Biz isimləşmiş sifətə də adi sifətə yanaşdığımız kimi yaşadır, nitq səsi dərdirlərində. Yəni, deyək ki, yaşıl paltar. Buradakı sifətə necə yanaşırıqsa, bu sifətə də nitq səsi dərdirlərində olacaq yanaşmalıyıq. Düzdür. Yəni, sifət isimləşsə belə yenə də nitq səsi olaraq sifət olaraq qalır. Yəni, onun başqa cür yanaşmamız da mümkün deyil. İsimlə sifətləşsə belə yenə də nitq səsi olaraq isim olaraq qalır. Onun başqa cür yanaşmamız da mümkün deyil. Təkrar son olaraq qeyd edirəm. Biz sifətləşmiş isimə də, adi isimə də eyni gözlə baxmaq. Belə deyək ki, adi seçkini eləməməliyik. Sonra, isimləşmiş sifət edəm, isimləşməmiş sifət edəm, onlara da eyni gözlə baxmalıyıq. Başqa cür olaraq təhlil eləmək mümkün deyil, nitq səsi axtarırıqsa. Sonra... Bir də ki, sintaktik əlaqələrdə leksik-qramatik şəkilçisində diqqət edin. Nə demək istəyirəm, yazın. Məsələn, deyirəm ki, evdən gəlirəm. Gələndən aldım. Deyirəm ki, bəşdən damış. Əzəldən belədir. Ucadan oxu. Baxa, evdən nə edirəm? Gəlirəm, düzdür, haradan evdən. Zəhli. Burada dandən nəyə şəkildisindən? Haradan nəyə sual da çıxışı qalın, düzdür. Nitki səs kimi baxa, evdən, haradan. Burada bu dandən çıxışı qalın şəkildisizsə, qramatik şəkildisizsə, burada idarə əlaqəsi var. Düzdür, burada çünki idarə əlaqəsini göstərsin, nəyidir? Hal şəkildisi var. Hal şəkildisi var, deməli, burada idarə əlaqəsi var. Qələmdən aldım. Nədən qələmdən çıxışı qalan şəkildisidir, burada idarə əlaqəsi var. Amma bəşkdən danış, əzəldən belədir, ucadan oxu.
Bəşdən danış, nədən danış deyə bilirik? Əzəldən belədir, nədən belədir deyə bilirik? Yox, təbii ki. Ucadan oxu, nədən oxu deyə bilirik? Yox. Bəşdən danış, necə danış, necə danış, nə səz danış? Dudandan buda leksiya çəkəcək, zərf düzəndən leksiya çəkəcək. Bu zamansa, yəni, nə uzlaşma əlaqəsinin göstəricisi var, yəni, nə mənsubə şəkilçisi var, nə şəxsi kəmiyyət şəkilçiləri var, nə də ki, idarə əlaqəsinin göstəricisi var, hal şəkilçisi var. Necə, nə cür səhvin və sahib suallarına cavab verərək əlaqələrindən də dedik ki, yanaşma əlaqəsi deyil. Burada da bəşdən leksik şəkilçidir, düzdür, burada da yanaşma əlaqəsi. Dandan leksik şəkilçi olanda yanaşma əlaqəsində olur. Qramatik şəkildə çıxışlı hal şəkilçisi olanda isə idarə əlaqəsində olur. Əzəldən bilədir, nə vaxtdan bilədir? Əzəldən. Burada da yenə də dandan leksik şəkilçidir, burada da yanaşma əlaqəsi var. Ucadan oxu, necə oxu, necə oxu, nə tərzdə oxu, dandan yenə də zərf düzəldən şəkilçidir, burada da eyni ilə yanaşma əlaqəsi var. Bunda da diqqətli olur. Bir də nəyə toxunacağım son olaraq, bundan əvvəlki videolarımızda ona toxunmuşam, bir daha da qısa olaraq deyəcəm. Yəni, çünki bunu görürəm ki, uşaqların indiyə qədər o videodan sonra belə yenə də qarışdırdılar bu mövzudur, yenə də onunla bağlı suallar gəlir. Yəni, öz hazırlaşdırdığımız suallar deyəm hətta. Yəni, desək belə o, necə deyim, təkrar deməyəndə yenə də yaddan çıxır. Belə deyil. Qeyd edin bu. Baxın, bu mışdırsa bir idi, imiş, isənin qısaldılmış forması ola bilir. Bir də ki, zaman şəkilçiləri və feylin şərh şəklinin şəkilçisi ola bilir. Bunu əvvəldə dediyim kimi demişəm, yenə də deyirəm. Baxın, bunun bir qayda olaraq qeyd edin, yadda saxlayın. Təşər-təşər də onun üzərindən keçin ki, artıq beyninizə işləmiş olsun. Bu mışdırsa zaman şəkilmiş daha doğrusu da zaman şəkilçisi olanda bunlar feylə artırıla bilərdir, düzdür. Yəni, zaman şəkilçisinin şərt şəkilinin başqa nitq səsinin üzərində nə iş var? Feylərə artırıla. Bu iki şəkildir, zaman şəkilçisi olanda birbaşa feylin ya kökünə, sadə feylin kökünə, ya da ki, başlanıq sorması, yəni leksik şəkilçinin üzərinə artırılır birbaşa. Şəhə düşdüyük. Yəni, bunlar zaman şəkilçisi olanda bunlardan əvvəl heç bir qramatik şəkilçisi ola bilməz. Bir dənə ma şəkilçisidir ki, bunlardan əvvəl artırıla bilər, inkar. Amma digər məqamlarda mışlandır, zaman şəkilçisi olanda ya birbaşa sadə feylin üzərində ilk qramatik şəkilçi bu olub, ya da qramatik şəkilçi madan sonra olub, ya da ki, birbaşa leksik şəkilçidən, yəni başlanıq sonlarının üzərində artırır, ya da ki, sadə kökün üzərində. Yəni, sözü artırılan belə deyim, ilk qramatik şəkilçi bunlar olmalıdır, zamanlısa. Bax, məsəl üçün gəlmişdim. Yəni, bir ayda sizə gəlmişdim, belə cümlə. Sözün kökü nədir? Gəl. Bir daha kim var? Baxın, sözün kökü nədir birbaşa? Gəl. Burada başqa bir leksik şəkildə görürük, yox. Burada bunun başlanma sonrası da gəlir. Üzərinə artıran ilk bu, mış, ilk mış, daha doğrusu ilk mış, ilk qramatik şəkildə mışdırsa, deməli bu zaman. Sonra bu, dinə olacaq, deməli. Qramatik şəkildən sonra artırılıbsa, deməli olacaq, iyidir. Hər hansı bir qramatik şəkildən sonra artırılan mışlandır, olur, iyidir, imişin qısaldılmış forması və ya birbaşa kökün və leksik şəkildin üzərinə artırılan mışlandır isə olur, zaman şəkildir. Bunu yadda saxlayın. Amma məsəl üçün, oxuyardır. Oxuyardır. Tabii, o bir zamanlar dərslərini oxuyardır. Oxumaq sözün kökü düzdür. Yer bitişdirici də bu tərbid olunmur. Arər. Gələdəksə, maşəkilçisi. Dırdakı yerdə iyinin tutulması. Niyə? Çünki qramatik şəkilçidən sonra artırılır. Burada birinci zaman şəkilçisi var olsun. Arər. Bu bir. Yəni, sözdə iki zaman şəkilçisi nə gəzir? İkincisi də ki, dır əgər zaman olacaqdır, söz artıdan iki qramatik şəkildir, dır olardı. Baxalım, məsəl üçün, oxudu. Oxudu. Oxu sözün kökü, dır, zaman, mıdakı şəxs sonu olur. Sözün kökü başlanan sonra səhədə oxu. İlk artırılan qramatik şəkildir də dırdır. Deməli, buradakı da iyidir yox, zaman şəkildisidir. Sadə eyni ilə, məsələn, oxuyarsa, o dərslərini oxuyarsa, imtihanda uğur qazanır. Oxumaq sözün kökü, arər, gəldəsin, sadə ki,
insanın kısaldırmış olması. Niye? Çünkü qramatik şəkildən sonradır. Ama olsaydı ki, o derslerini oxusa uğur kazanacak, oxusa oxu sözün kökü, baştan sonrasıyla oxu, birbaşa artırılan qramatik şəkildisi sağ olduğuna göre bu iş olur şəkildinin şəkildisi. Niye düzeltmə feylinin üzerine ola bilər? Dediğim ki, niye kökün üzerine olmalı sadece ki, niye de ki, leksik şəkildisindən sonra da olsun. Yani ilk qramatik şəkildisi. Bizə lazımdır ki, o sözdə ki, ilk qramatik şəkildisi bunlar olsun. İlk qramatik şəkildisi bunlardırsa, deməli, zamanlı və feylin şərt şəkildisidir. Yox, hər hansı bir qramatik şəkildisindən sonra bunlardırsa, bunlar deməli, eyniymiş, isənin qısaldırmış olmasıdır. Məsəl üçün, bir iki dənə bir nümunə yazım. Deyir ki, ne bileyim, bu işlərə baxılsa təsəlli olunur. Baxmaq sözün kökünü, baxılmaq leksi sadə qramatik. Sözün kimi ilk qramatik şəkildi sadə, sözün deməli şərt şəkildi çəkildi. O bizimlə yarışmadı. Yeni böyünə yazın. Əvvəlinə söz yazacağım. Deməli, o bizimlə yarışmadı. Nə etməli yarışmadı, düzdür. Sözün kökünü yarmaq götürəcək deyil ki, yazmağın yarışmaqla nə əlaqəsi. Yarış sözün köküdür. Ma, inkar, dıda, zamandır yoxsa idin qısaldırmış olması. Bax, nə dedik? Ma inkar şəkildisindən sonra işlənə bilər. Ma'dan sonra da ilk işlənən d-mış-sa, yenə də d-na mış-dısa zaman olur, sa-dısa şərt şəkildisi olur. Bir dənə dedik ki, ma inkarı da ondan sonra işlənə bilər. D deməli burada zaman şəkildisidir. Sonra... Oxumuşdursa söz, məsələsini necə cümə olaraq, o dərslərini oxumuşdursa niyə zəif qiymət aldı? Oxumuşdursa sözünə baxaq, oxumaq sözünün kökü, mış, qramatik, du, qramatik, sa, qramatik. Baxaq, görək, bunlar nədir burada? Baxaq. Deməli, başlanıb çalması ilə oxuduq. Üzərinə artırılan bu sözün üzərinə artırılan ilk qramatik şəkildisi nədir mış? Deməli, bu mış burada nədir zaman? Düzdür, bunu bildik. D nədir burada? Hər hansı bir qramatik şəkildisindən sonra artırılır. Qramatik şəkildisindən sonra artırılır. Olacaq nə? İdinin qısaldırmış olması. Bu sasənin şəkildisində olma ehtimalı var? Yox, təbii ki. Bundan əvvəl birincisi burada qramatik şəkildisi var, sonra da ki, İdindən də sonra gəlir. Yəni, bu İdindən sonra gəlməyinə də baxmayın. İlk qramatik şəkildisi sasə olsaydı burada, onu şərt şəkildisi deyə bilərdi, amma digər məqamlarda, hər hansı bir qramatik şəkildisindən sonra gəlirsən, bu da olacaq İsənin qısaldırmış forması. Bu qədər yəni. Sözün kökünə və başlanış forması. Yəni, sözdə ki, leksik şəkildisiyə baxmıyor. Sözdə ilk qramatik şəkildisi mışdı, sadısa, deməli, bu ikisi. Sözdə ki, ilk qramatik şəkildisi mışdısa, deməli, bu zamandır. Dıdısa, deməli, bu zamandır. Sadısa, deməli, bu feylin şərt şəkildisidir. Sözdə hər hansı bir qramatik şəkildisindən sonra mış varsa, deməli bu imişin qısaldırmış olması. Hər hansı bir qramatik şəkildisindən sonra d varsa, deməli iğdinin qısaldırmış olması. Hər hansı bir qramatik şəkildisindən sonra sa varsa, deməli bu da isənin qısaldırmış olması. Bugünkü yazımızın başlanması sonuna gəldik. Bu qədər. Yəni, bundan sonra da imtihana qədər bu tipdə mövzularımız və sınavlarımız, sınav qədərlər, izahlarımız da davam edəcək. Bundan sonra ki, videomuzun nə ilə bağlı olmalıdır? Yəni, hər hansı bir sınav olmağını, hər hansı bir test olmağını və belə bir mövzu izahını olmağını istəyirsən, hansını istəyirsə qeyd edərsiniz, o tipdə olar inşallah bundan sonraki videomuz. Bu qədər aşağılar əvvəldə də qeyd elədim. Əgər bu tipdə videolarınızın ardını gəlməyini istəyirsinizsə, kanala abunə olaraq bizə dəstək olmağı unutmayın. Hələlik özünüzə yaxşı baxın, gələn dərslərdə görüşənə qədər.